Allah elimizə bərəkət versin. İnşallah biz namazda, məsələn, görsən, Fatihə surəsindən sonra bəzən birbaşa Əmmə surəsi oxuyuruq və yaxud da ki, Əl-Bəqərə surəsini oxuyuruq. Quranda ümumiyyətlə Fatihə surəsindən sonra ardıcılıq gözlənilirmi, yoxsa elə istədiyim vaxtı hansı surəni oxumaq olar? Bu barədə inşallah. Bismillah, elhamdülillah, və salatu və səlamu alə Rasulillah və alə əli və sahbihi əcməin. Ayələrin tərtibi fərzdir. Ayələrin tərtibi fərzdir, ancaq surələrin tərtibi vacib deyil. Yəni ki, bir başlayanda bir surəyə mütləq ayələrin ard-arda getməyi vacibdir. Ancaq surələri, bu surəni obisindən qabaq oxumaq, obisini qabaq oxumaq vacib deyil. Necə Allah Rəsulü sallallahu aleyhi və səlləm Bəqaranı oxudu, sonra Nisa surəsini oxudu, sonra Əli İmranı oxudu. Bir rükətdə Bəqara, əslində sıralama Bəqaradır, Əli İmranda surətün hissədir. Ancaq Allah Rəsulü sallallahu aleyhi və səlləm birinci Bəqara surəsini oxudu, dalınca Nisa surəsini, dalınca Əli İmran surəsini bir rükətdə oxudu. Bu da onu göstərir ki, surələrin tərtibatı vacib deyil. Olar ki, yəni Fatihədən sonra Nəs surəsini oxuyasan, ikinci rükətdə Duha surəsini oxuyasan və yaxud Amme surəsini və s. Allah sizdən razı olsun. Qardaş, bəzən namazda biz indi Allahu Əkbər deyirik, bəzən Allahu Əkbər deyirik. İnşallah bu barədə bir açıqlamaq olur. Orada əlif hərfi gediyorsam, necə o tələffüz olunmalıdır? A yoxsam, ə səsi. O Allahu Əkbər əslində, yəni həmzə incə hərflərdəndir. Doğrusu budur ki, Allahu Əkbər. Ə, əsas. Bəli, bəli. Allahu Əkbər, çünki həmzə incə hərflərdəndir, qalın hərflərdən deyil. Amma kimsə Allahu Əkbər deyirsə, orada da bir böyük qəbahət yoxdur. Bir də Fatihə surəsində bəziləri Məliki Yəvmiddin deyir, bəziləri Məliki Yəvmiddin deyir. Onun inşallah orada qaf hərfinin daha düzgün olsun, necə bu? Yəni daha doğrusu Məliki Yəvmiddin. Vav hərfi yəni sükunudur. Məliki Yəvmiddin yox, Yəvmiddin. Vavı yəni izhar eləmək lazımdır. Məliki Yəvmiddin. Bu hərfi yəni yoxdur da inşallah. Bu... Var orada. Yəni sükunlu vav var orada. Məliki Yəvmiddin. Yəvmiddin. Ancaq vav hərfi dodaq hərfi olduğuna görə vav hərfini tələffüz edəndə dodaqlar uzanmalıdır. Məliki Yəvmiddin. Dodaq. Tərtibatında qardaş, inşallah birinci Peyğəmbər sələmə nazir olan, yəni ki, Ələq surəsi oldu da inşallah. Bəli. Amma indi Fatihə surəsinin açılışı o, hansı səhabənin, hansı xəlifənin dövründə o tərtibat, necə tərtib olunur inşallah, o var edən olmaq ən birinci inən ayələr Ələq surəsinin ilk 5 ayəsidir. Birinci ayəsindən İqra, daha 5-ci ayəsinə qədərdir. Daha sonra isə Müzzəmmil surəsinin ilk ayələridir, yəni ikinci inən. Və ilk inən, yəni Ələq surəsinin ilk 5 ayəsidir. Daha sonra isə Müzzəmmil surəsi. Vəhy bir ara kəsildi Əlik surəsindən sonra. Daha sonra ikinci vəhy gəldi. Ya eyyuhəl müzzəmmil qum illeylə Ya eyyuhəl müddəssir qum fəəndir və rabbəkə fəkəbbir və səbkə. Müddəssir surəsi, müzzəmmil yox, müddəssir surəsi. Ancaq Ayşə radiyallahu anhədən rəvayət gəlir ki, ilk inən ayələr Fatihə surəsidir. Rəvayət var və alimlər bunu cəm ediblər. Yəni, onu inkar edəmirlər, təkzib eləmirlər. Deyirlər ki, bəli, ilk inən surə halında, bütün surə halında ilk inən surə, ayə yox surə, Fatihə surəsidir. Yəni, əvvəlindən axına qədər bir dəfəyə inib. İlk inən surə Fatihə surəsidir. Amma ilk inən ayə o deyil. İlk inən ayələr Ələq surəsinin 5 ayəsi. Tərtibat isə belə olub ki, Allah Rəsulü sallallahu aleyhi və səlləmə vəhy indiyi zaman Allah Rəsulü sallallahu aleyhi və səlləm
öz katiblərindən birini çağırardı. Deyərdi, çağıran Əli ibn Əbi Talibi, çağıran Zeyd ibn Thəbiti və onun 3-4 dənə katibləri vardı. Çağıran Muaviyə ibn Əbi Sufyan çağıran. Çağırtdırardı, çünki Allah Rasulü sallallahu aleyhi ve sellem yazmağı bilmirdi. Oxumağı, yazmağı bilmirdi. Həmin katibə deyirdi ki, mənə bu ayələr indi, bunu yaz filan surədə, filan sözdəki soraya. Bunu yaz filan ayə ilə, filan ayəsinin ortasına. Onlar da yazardı, yəni ki, yerini təyin edirdi. Ona görə də buradan da dəlil çıxır ki, Quranın tərtibatı vəhidir və ayələrin sıralamasını pozmaq haramdır. Yəni, namazda biraz oradan oxuyasan, biraz buradan oxuyasan, eyni. Və o, həmin katibinə göstərirdi ki, bu yəni, nazil olan mənə, nazil olan ayələri filan ayə ilə, filan ayəsinin ortasına yaz. Onlar da yazardılar. Allah sizdən razı olsun. Qardaş, adətən yaşlı nəsil Quranı öyrənəndə görsən bir gün, iki gün, üç gün mütaliə edəmdə, qiraət edəmdə çətinlik çəkilir də. Yəni, sonradan çətinliklə olsun. Bizə nə məsləhət görürsün, yaşı biraz ötmüş insanlar Hər bir halda Quran-Kərim oxumaq, öyrənmək fəzilətli, ən fəzilətli ibadətlərdəndir. Kiçik və ya böyük hər bir kəs bunu tez öyrənməyə həris olmalıdır. Və kimlər ki, yəni gec yaşda başlayıblar, onlara da gec deyil. Onlar üçün Allah Rasulü sallallahu əleyhi və səlləm müjdə veribdir. Deyibdir ki, Əl-Məhirul-Quran məsəfrati Əl-Kiramin bərara. Quran-ı Kerimi Əl-Məhiru bil-Quran məsəfra Əl-Kiramin bərara. Quranı mahir şəkildə oxuyan insan muti və kərim olan mələklərlə bərabərdir. Ancaq o kəsə ki, Quran və ləzi aleyhi və deyir, o kəsə ki, Quranı oxumaq məşəqqətdir, əziyyətdir, ona isə iki əcir vardır. Əziyyət çəkə-çəkə oxuduğuna görə, hecalaya-hecalaya oxuduğuna görə, ona isə iki qat əcir vardır. Və onun öyrənməyi də ibadətdir və hər bir halda, yəni, ona iki qat, yəni, qətiyyən ruhdan düşməsən, ona iki qat savab vardır. Bəzi bədxahlar belə bir fikirlə sürürlər ki, Qurana sonradan dəyişiklik olub, müəyyən ayələr çıxarılıb. Allah onları islah etsin. Bu barədə qardaş, yəni alimlərin rəyinə əsasını nə demək olar ki, onları necə qəti şəkildə rədd edə bilmək olar? Bunu deyən insan birinci növbədə Quranı inkar etmiş olur. Allah Subhanehu ve Teala Hicr suresinin 9. ayəsində buyurur ki, İnna nəhnu nəzzəlnə zikra və inna ləhu ləhafizun. Biz bu zikri nazil etdik və biz də onu qoruyacaq. Və Quran, sünnə və bütün alimlərin icması da heç bir yəni, ixtilaf yoxdur. Hamısı ittifak ediblər ki, Quran-ı Kerim əvvəldən axıra qədər vəhy olaraq qalacaq və kim ona tən edərsə, onun artmasına və ya azalmasına iman gətirərsə, Quran inkar etmiş olur. Quranı inkar etmiş olur. Və Quran-Kərim bizə iki yolla gəlib çatmışdır. Və hər iki yol mütəvatirdir. Yəni, heç bir şübhə doğurmayan, silsiləli şəkildə və toplu-toplu bir-birinə rəvayət edərək gəlmişdir. Bir xəbərin gəlməsi iki yolla olur. Ya əhəd yolla olur, ya mütəvatir yolla olur. Əhəd odur ki, ortada hamısı insanlar bir-birinə rəvayət edə-edə gəlib çatır xəbər. Ancaq ortada bir neçə yerdə tək adam olur. Yəni, necə səhabədən gəlir, bir hədis ola bilsin, bizə bir dənə səhabə rəvayət edir. Deyək ki, bunu Ömər ibn Xattabdan başqa heç kəs rəvayət etmir bir hədisə. Daha sonra ondan sonra şaxələnə-şaxələnə gəlir. Buna deyilər əhəd hədis. Ancaq bir də var mütəvatir hədisdir.
Bu da odur ki, Allah Rasulundan sonra ancaq yəni toplu-toplu rəvayət edə-edə xəbər gəlib çatır. Qur'an-ı Kerimin nəqli ancaq mütevatir yoldur və heç bir vaxt yəni daima bir, böyük bir toplum, digər topluma ötürə-ötürə bizim vaxtımıza gəlmişdir. Və Allah subhanahu taala digər kitablarda etmədiyi vədi bizim kitabda etdi və əvvəlki kitabları dəyişdirdilər. Kitab əhlinin rahibləri, yəni kitab əhlinin alimləri kitablara bəziləri pozdular, öz sözlərini əlavə etdilər və beləliklə kitablarında dəyişiklik etdilər. Ancaq Allah subhanahu taala bizim, necə ki bizim ümməti əvvəlki ümmətlərdən fəziləti etdiyi kimi kitabımızı da ən fəzilətli, ən ali kitab etdi və vəd etdi ki, qiyamətə qədər dəyişməyəcək. Kim ki buna inkar edirsə, Allah subhanahu taalanın ayəsini inkar etmiş olur. Allah sizdən razı olsun. Bəzən müəyyən bir problemlər düşəndə qardaşlar görsən bir-birinə yazışanda Quran ayələrini götürüb ona uyğun öz ağıllarına mühakimə irəli sürürlər. Bu doğrudurmu? Yəni ki inşallah bu arada çünki Quranı birbaşa öz ağlına sən onu şərh edə bilərsən, təfsir edə bilərsən. Təfsir elmi Quran-ı Kərim elmlərindən biridir. Və təfsir etməyin yolları vardır. Ən birinci təfsir Qurana Quran ilə təfsir etməkdir. Qurana, Quran ayəsini elə Quranın özü ilə təfsir edirsən. Buna misal olaraq Allah subhanahu taala buyurur ki: "Qad əflahəl müminun." Möminlər nicat tapdılar. İndi bu ayəni təfsir etmək üçün başqa sonrakı gələn ayəyə baxırıq. Kimlərdir o möminlər? Əllədinəhum fi salatihim xaşiun. Bu kəslər ki, namazlarını xuşu ilə qılarlar. Vəllədinəhum anilləğvi mu'ridun. Bu kəslər ki, lağlardan uzaq. Bu, deməli, bu ayələr birinci ayəni təfsir etdi. Və artıq bir şeyə ehtiyac yoxdur, yəni Quran. Və yaxud Əllədinə əmənu və ləm yəlbisu imanəhum bi zulmin. Ulaikə ləhumul əmn və hum muhtədun. O kəslər ki, iman gətirəndən sonra imanlarına heç bir zülmü qatmazlar. Burada zülm nədir? Yəni, burada biri sorursa ki, bu buradakı zülm nədir? Kimdir o iman edəndən sonra imanına zülm qatmır? Növbət başqa bir ayədə Allah subhanahu taala buyurur ki, İnnə şirkə lə zulmün azim. Həqiqətən də şirk ən böyük zülmdür Allaha qarşı. Həqiqətən də şirk ən böyük zülümdür. Deməli, bu ayə o birisi ayəni təfsir etdi. O kəslər ki, iman gətirərlər və imanlarına heç bir zülmü, yəni şirki qatmazlar. İkinci növ təfsir isə Qurana sünnə ilə təfsir etmək. Və buna da yəni bir ayə deyildikdə, bir ayə eşitdikdə qayıdırsan, birinci Qurana baxırsan, görürsən ki, buna Quranda cavab yoxdur, yəni bunun təfsirində qaranlıq məqamlar qalır. Qayıdırsan Allah Rasulünün sünnəsinə. Baxırsan ki, Allah Rasulü sallallahu aleyhi və səlləm bu barədə nə deyibdir? Səhih hədis var ki, Allah Rasulü sallallahu aleyhi və səlləm bu ayəni oxudu. İhdinə sıratın müstəqim, sıratəl-ləzinə ənəmtə aleyhim, qayril-məqdubi aleyhim və ləbdəlin. Və dedi ki, qayril-məqdubi aleyhim, əl-məqdubi aleyhim, əl-yəhud, vəbdəlin, ən-nəsara. Dedi ki, Allahın qəzəbinə gələnlər yəhudilərdir, azmışlar isə nəsranilər. Üçüncü növ təfsir isə Allahın kitabına sələfi salihin fəhmi ilə başa düşməkdir. Bir ayə eşitdikdə birinci Qurana baxırsan, ona təfsir edən bir ayə tapa bilməsən, qayıdırsan sünnəyə. Sünnədə də bir hədis tapa bilməsən, qayıdırsan səhabələrə,
və tabinlərə və ətbaq tabinlərə ki, bunlar bu ayət barədə nə deyiblər? Və onlarda inşallah cavab tapılır. İlk yol budur, üç yol. Quranı Quranla təfsiri, Quranla hədislə, sünnə ilə təfsiri. Üçüncüsü isə Qurana sələfin fəhmi ilə başa düşməkdir. Və inşallah bütün, demək olar ki, bütün ayələrdə bunda təfsir vardır. Görürüz, Quran qiraətində qarilər oxuyurlar. Yəni, onlar bəziləri həddən artıq uca səslə oxuyurlar, bəziləri asta səslə oxuyurlar. Yəni, onlar hamısı icazəlidir. Ümumiyyətlə, hansı qarilərə daha çox qulaq asmaq bizə məsləhət görürüz? Yəni, qarilər əsasən məşhur qarilər vardır ki, yəni, onların tilavəti həm öyrədir, həm də yəni daha faydalıdır. Onlardan ən məsləhəti olanları Hüzeyf Mədinə Məsid-i Nəbəvinin imamı Ali Əl-Hüzeyfidir. Daha sonra Şeyh Əl-Husari, daha sonra Şeyh Əl-Qitami, daha sonra və olan yəni biraz sürətli oxuyanlar var, biraz ləng oxuyanlar var. Hansı sizin sizə daha uyğundursa, əgər siz Qurana müəyyən qədər, yəni hələ Quranda sürətində zəifsizsə, aram-aram oxuyana qulaq asın. Amma Quranda müəyyən sürətiniz yaxşıdırsa, sürətli oxuyana qulaq asın. Mənim qardaşım, əli Quran kitabının üstünə qoyub and içmək olarmı? Yəni, belə bir şey varmı ki, bu Quran haqqı və yaxud ki, əli Quran o deyil, Quranınız belə bir şey varmı ki? Quran-ı kərimə and içmək iki mənada ola bilər. Əgər ehtiqat edirsən ki, yəni Allah Subhanahu Taala'nın kəlamına and içirsənsə, bu caizdir. Deyirsən ki, Quran haqqı deyirsən, ancaq və ehtiqat edirsən ki, sən Allahın kəlamına and içirsən. Allahın kəlamı da nədir? Allahın sifətlərindəndir. Kəlam Allah Subhanahu Taala'nın sifətlərindəndir. Və biz də bilirik ki, Allah Subhanahu Taala'nın isim və sifətlərini and içmək olar. Allahın qüdrəti haqqı, Allahın rəhməti haqqı, Allahın izzəti haqqı, Allahın kəlamı haqqı. Ancaq kim ki, Quran-Kərimin o vərəqlərini nəzərdə tutur, müshafın özünü nəzərdə tutur, o caiz deyil. Quranın özünə and içilməz. Yalnız niyyətdə Allah Subhanahu Taala'nın kəlamı olaraq and içmək olar. Quranın oxuma şərtlərində inşallah, yəni dəstəmazsız telefondan Quran oxumaq olar, ümumiyyətlə o necə, yoxsa ümumiyyətlə dəstəmazsız yaxındırmaq lazımdır Quranın üçün. Allah Subhanahu wa Taala buyurur ki: "Lə yəməssuhu illəl mutahhirun." Ona yalnız təmizlər toxunsun. Cünüb halında qüsül olmadan Quranı oxumaq, nə əl vurmaq, nə də tələffüz eləmək haramdır. Quran hətta yəni Quranı oxumadan, baxmadan əzbərindən oxumaq, dilə gətirmək haramdır. Ancaq dəstəmaz olmasa, Qurana əl vurmadan oxuma icazəlidir. Quranın səhifələrinə əl vurmadan kimsə sənin üçün Quranı açsın və sən sadəcə əl vurmadan, toxunmadan oxuma icazəlidir. Və səhifəni keçirdəndə də ya kimsə dəstəmazı bir şəxs keçirsin və yaxud da ki, hər hansı bir əşya ilə, bir parça ilə, safretqə ilə səhifələri keçirdir. Ancaq sözlərə toxunmama şərti ilə, çünki Allah Subhanahu Taala bunu bizə qadağan edir. Quran tərcüməsini Qurana bərabər tutmaq olar, ümumiyyətlə, arada fərq böyükdür, yoxsa... Quran-ı Kərimin iki cür tərcüməsi ola bilir. Birinci növbədə hərfi tərcümə, ikinci növbədə də mənaca tərcümə. Hərfi tərcümə mümkün deyil etmək. Hərfi tərcümə qadağandır. Və çünki bunu heç kim
Quran-Kərimin özü ilə hərfi tərcümə edə bilməz. Etsə belə, o onu yalnız mənadan uzaqlaşdırıb insana küfrə aparar, hərfi tərcümə etməyə çalışsa. İkinci növ tərcümə isə dedik, mənaca tərcümədir. Mənaca isə, mənaca əslində təfsiri tərcümədir. Təfsiri, onun iki dənə adı var, mənaca tərcüməsi, Quranın təfsiri tərcüməsi. Bu cür tərcümə isə caizdir. Caizdir və əsla, yəni Quran-Kərimin özü ilə bərabər deyil. Yalnız bu ərəb dili bilməyənlər üçün mənasını başa düşmək üçündür. Ancaq Quran-Kərim ərəbcə inib, Allah Subhanahu taala öz kəlamını ərəb endirmək üçün yalnız ərəb dilini seçibdir. Bu da onu göstərir ki, ərəb dilində oxumaq daha əfzəldir. İnşallah, Allahu aləm. Bir də qardaşım, o qiyamətə yaxın bir də Quran açılacaq, yəni bütün qeyb olacaq da, o barədə bir balaca məlumat verəcəksiniz inşallah. Yəni, bütün nizamını başa düşək inşallah. İnsanlardan silinəcə, yoxsa ümumiyyətlə kitab şəklində? Allah Subhanahu və Teala kitabını Cəbrail əleyhissələmə, öz kəlamına Cəbrail əleyhissələmə vəhiy etdi. O da Allah Rəsulü sallallahu aleyhi və səlləmə vəhiy etdi. Və qiyamət saatında da bütün mushaflardan, kitablardan və qəlblərdən silinəcək və Allah Subhanahu taalaya qayıdacaq. Ona görə də Quran-Kərimin tərifi belədir ki, Kəlamullah əl-münəzəl alə Muhammed sallallahu aleyhi və səlləm. Quran-ı Kərim Allah Subhanahu taalanın kəlamıdır. Bizim Peyğəmbər Muhammed sallallahu aleyhi və səlləmə nazil olmuşdur. Allahdan gəldi və Allaha qayıdacaqdır. Minhu bədəə və iləhi yaud. Allahdan gəldi və ona qayıdacaqdır. Qiyamətdən qabaq bütün səhifələrdən silinəcək və qəlblərdən silinəcəkdir. Və qiyamət vaxtı yer üzərində Allahın kitabı olmayacaqdır, qalxacaqdır. Və insanlar kitabları açacaqlar, yalnız boş səhifələri görəcəklər. Allah sizdən razı olsun. Həmin, o yəqin. Parqlı şəkəyir. Qardaşlar, sual var, Quran var, əlavə inşallah. Belə bir hədis var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm sizə mənlə bir hədis gəlsə, ya bir kəlam gəlsə, onu Qurana qaytarın. Əgər Quranda varsa, o mən deyəndir, Quranda da olsa onu atın. Belə bir hədis var. Bir də şey, Quranda surələrin başında olan Bismillahirrahmanirrahim sözünün, kəlməsinin hökmü nədir? Birinci sual budur. Cavabı budur ki, Allah Rəsulü sallallahu əleyhi və səlləmin hədisi yox. Mən onu ayə bilirəm ki, Allah Subhanahu taala buyurur ki: "Fəin tənəzə'tum fi şey'in farudduhu ilallahi və rasuli in kuntum tu'minun billahi vel-yevmil axir." Əgər Allaha və qiyamət gününə inanırsınızsa, iman gətirmisinizsə, bir məsələdə ixtilaf etdiyiniz zaman onu qaytarın Allaha və onun rəsuluna. Zəlikə xayr və əhsən təvilə, bu sizin daha xeyirlidir və ən gözəl yoldur, təvildir. Yəni, bir məsələdə ixtilaf elədiyimiz zaman özümüzdən hökum vermirik. Baxırıq ki, bu məsələdə Allahın sözü nədir, Rasulullahın sözü nədir? İstənilən məsələdə. Və biz hakim olaraq Allah və Rasulunu götürürük və onların sözlərinə baxırıq və o məsələdə Allah və Rasulunun hökmünə qulaq asırıq. İkinci sual isə Bismillahin hökmü, Bismillahirrahmanirrahim. Quran-Kərim mushafın içində, yəni düz Fatihədən nə surəsinə qədər, nə qədər ayə görsünsə, hamısı onlar Allahın ayələridir. Yəni, hamısı Qurandır. Hətta Bismillahirrahmanirrahim belə ayədir. Nəhl surəsində keçir ki, İnnəhu min Süleymanə və innəhu Bismillahirrahmanirrahim. Yəni, Bismillahirrahmanirrahim ayədir. Ayələrdən bir ayədir. Yalnız onun hansı surənin ayəsi olması barədə ixtilaf vardır. O,
Əl-Bəqara surəsinin ayəsidir, yoxsa Əl-Fətihə surəsinin ayəsidir, ixtilaf vardır. Burada rəylər vardır. Bəziləri deyirlər ki, heç bir surədən deyil, özü müstəqil ayədir və hər surənin əvvəlində gəlir. Ancaq heç bir surəyə tabiçiliyi yoxdur. Və kimsə deyib ki, başqa firqə alimlər isə deyiblər ki, yalnız Fatihənin ayəsidir, digər ayələr, yalnız Fatihə surəsinin ilk ayəsidir, digər surələrin ayəsi deyil. Doğrusu budur ki, Allahu Aləm və hər birinin öz dəlilləri vardır. Yəni, hədislərə görə, Allah Rasulü, hədislərə görə Bismillahirrahmanirrahim Fatihənin ayəsidir. Digər surələrin isə ayəsi deyil, sadəcə müstəqil olaraq surələri bir-birindən ayırmaq üçün nazil olmuş bir müstəqil ayədir. Ancaq Fatihənin özünün ayəsidir. Fatihə surəsini oxuyanda belə zalim deyirlər. O gəlir hansısa qiraətdir, yoxsa demək olmaz? Yox, demək olmaz. Vələ dalin. Zad demirsən, dad hərfi. Yəni, orada yəni, zı deyilmir. Vələ dalin. Orada heç bir qiraət yoxdur. Vələ zalin demək səhvdir. Allah sözlə qalın.